İtaliyalı futbol məşqçisi Carlo Ancelotti Real Madriddən onun üçün son iş yeri olacağını açıqlayıb. Ötən 29 dekabrda Real ilə yeni müqavilə imzalayan 64 yaşlı Ancelotti deyib ki, bu mənim son işimdir. Kariyerimi bitirəndə 2026-cı il ola bilər. Amma 2028-ci ilə qədər məşqçi olmaq istəyirəm. Çünki Madridi sevirəm. Burada qalmaq istəyirəm. Bu əldə edə biləcəyimiz uğurlardan asılı olacaq. Qeyd edək ki, Ancelottinin Real ilə müqaviləsinin müddəti 30 iyun 2026-cı ildə bitəcək. Xatırladaq ki, Carlo Ancelotti 2013-2015-ci illərdə Real Madriddə rəhbərlik edib və 2021-ci ildə yenidən kluba qayıdıb.